Hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər, 24 dəqiqəlik proqramımızda yenə də sizinlik. Fevralın 28-nə keçən gecə hamımızı incidən çox dəhşətli bir olayın şahidi olduq. Qardaş Türkiyənin mehmetçikləri İdlib'də xain hücumun, xain saldırının qurbanı oldular. 36 şəhidimiz oldu, yəni ilk saatlarda 9, sonra 22, sonra 33 və nəhayət 36 şəhidimiz olsun. Həmin şəhidlərimizin ruhu şad olsun deyərək bugünkü verilişimizə başlayırıq. Verilişimizin qonağı hörmətli tarixçi alim Qələndər Muxtarlıdır. Qələndər bəy, hər vaxtınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm. Yeri gəlmişkən, bugün həm də çox dəyərli Azərbaycan Milli Hökumətinin, belə deyək, Daxili İşlər Naziri İskəndər Həmidovun həyatdan köçməsinin 7-ci gündür. Onu da rəhmətlə yad edirik və yəqin ki, onun da bugün Türkiyədə baş verən olaylarla bağlı deyəcək sözü çox idi. Rəhmətlə anırıq həm şəhidlərimizə, həm İskəndər bəyə rəhmətlə anırıq, hörmətli Qələndər bəylə söhbətimizi davam etdirək. Qələndər bəy, qısa bir ekskursiya edək baş verənlərə, sonra söhbətimizin əsas mənasına gələcək. Buyurun. Mən əvvəl tamaşaçılarımızı salamlayıram. Sizə də təşəkkür bildirirəm ki, dəvət üçün. Və heç şübhəsiz ki, çox maraqlı bir məqama toxunduz. Həm Türkiyədəki şəhidlərimiz açısından, həm İskəndər bəyin özü sağ olsaydı bu proseslərə münasibəti, heç şübhəsiz ki, o öz təbiətinə uyğun olaraq bu yaşında əlinə silah götürüb gedəcəyini və o Türkiyənin safında duracağını deyəcəkdi. Allah o dünyasını versin. Amma biz arzuları və ideyalarının daşıyıcıları olaraq həm də bu da bəzi məsələlərə biz münasibətimizi bildirək. Son olaylar, mən bir neçə kontekstdə bu məsələni qiymətləndirəm. Əvvəla, bizim üçün Suriya anlayışı nədir? Biz böyük bir Türk dünyasının bir hissəsiyik və nə qədər istəsək də, istəməsək də öz dövlətimizin problemlərinin hansı miqyasda, millət olaraq problemlərimizin hansı miqyasda və hansı biçimdə olmasına nasıl olmayaraq, Türkiyə ilə əlaqəli hər hansı bir məsələyə biz kifayət qədər həssas yanaşan bir cəmiyyətik və Türkiyə cəmiyyətindən də bizim bu məsələlərə münasibətimiz daha istidir, daha doğmadır. Hətta Türkiyə cəmiyyətindən. Biz Türkiyənin, məsələn, mən o cəmiyyətdə Türkiyədə davamlı olaraq həm evlatlarımın oxuması ilə əlaqədar olaraq bir 10 il ardıcıl olaraq Türkiyəyə səfərlərim olur, gedirəm, konferanslarda çıxışlarımız olur. O cəmiyyətdə, indi şübhəsiz ki, öz dövlətinin vətəndaşları, amma bizim siyasilərin, bizim aktiv siyasətdə olan insanlarımızın Türkiyədə baş verən hadisələrə reaksiyası Türkiyəsindən heç nəyək fərqlənmir, hətta biraz da öndədir. Amma son olaylar əslində nə baş verdi? Qələndər bəy, mən qısa bir arayış verim sözünüzü. Bu, Azərbaycan türklərində, Azərbaycanda bütün vətəndaşlarında türk sevgisinin bir də çox önəmli bir faktoru var. Mən verilişin əvvəlində deməliydi. Bugün həm də Nur Paşanın anım günüdür. Onu da rəhmətlə anırıq. Yəni, Nur Paşanın timsalında o Türkiyə-Azərbaycan qardaşlığının simvolunun simasında biz onu açıq-aşkar görə bilərik. Buyurun, üzr istəyirəm, onu demək bozulur. Çox doğru bir müdaxilə idi, qəşək müdaxilə idi əslində. Yaxşı bir müdaxilə idi. Mən nə demək istəyirdim? Əvvəla, bilirsiniz, məsələyə hansı kontekstdə yanaşmaq lazımdır. Metodoloji baxımdan, bax, indi Azərbaycan cəmiyyətinin Türkiyəni sevməyən bir kəsimi mövcudur. Qoy onun o hissəsinə də qiymət verək və Ərdoğan üzərindən, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı üzərindən Türkiyə olan münasibətlərini, türklüyə olan münasibətlərini belə nə gəzirdi Suriya torpaqlarında, niyə bu qədər əsgər qırılmalıdır? Ancaq söhbət heç ondan getmir. Söhbət, yəni mən tutaq ki, desəm ki, bunlar tarixi bilmirlər. Osmanlının nəzarətində yox, Osmanlının birbaşa torpağı olan 400 ildən artıq bir dövrü əhatə edən bir torpağıdır Suriya və 1920-ci ilə qədər, yəni 23-cü ilə qədər əslində Lozan sülh müqaviləsinə qədər bu torpaqlar Türkiyənin torpaqları idi və Əmir Faysalın ora müdaxiləsi ilə, o da qısa bir zamandır, Türkiyədən ayrılmasını təsbit elədilər və əslində bu ərazi tarixi baxımdan, məsələn, bugünkü güc dövlətləri deyək də, əsas dünya gücləri tərəfindən, baxmayaraq ki, Rusiyanın başı o vaxtı sosialist inqilabına qarışmışdı və dünyadan təzir dolunmuşdu, amma ona qədər ki, Sakis-Piko anlaşması ilə burada iştirak edirdi və Türkiyənin bölünməsinin, Osmanlı İmperatorluğunun bölünməsinin bir tərəfində idi Rusiya. Bugün Rusiya orada, bu hadisələrin senaristi Rusiyadır.
O şəhidlərimizin, yəni 36 şəhid qeyd etdiniz, 36 şəhidin şəhid olmasının başında duran əsas amil nə kifayət qədər belə deyək də, İranın oradakı rolu, İran dövlətinin Şiə dövləti kimi oradakı rolu əslində insan potensialı baxımındandır. İnsan potensialı, hərbi potensial baxımındandır. Amma Rusiyanın iştirakı birbaşa Rus dövlətinin hərbi əməliyyatlarda əsas fiqur kimi iştirakıdır və bu şəhidlərin, 36 şəhidin birbaşa günah tərəfi Rusiyadır. Əsəd rejimi də təbii ki, oyuncaq bir rejimdir. Əsədin bu məsələlərdə hər hansı bir rolu yoxdur. Bunu Əsəd orada qoruyub saxlayan iki əsas dövlətdir və Əsəd indiyənə çoxdan bu hakimiyyətlə də vidalaşmışdır. Türkiyə Suriyada Putinin dediyi, ifadə etdiyi kimi qədim daş dövrünə qayıtmamışdır. Putin dağıdıb viran qoyduğu Suriya ərazilərini belə ibarəli şəkildə belə qiymətləndirir ki, biz oranı qədim daş dövrünə qaytaracağıq. Yəni deyək ki, o binaların o şəkildə yıxılması, dağılması falan. Əslində Putin dediyi o məsələ bizim ərazimizdə baş verir. Azərbaycana bu çox tarixi baxımdan çox tanışdır. Dağlıq Qarabağ ərazisini daş dövrünə qaytarılması kimi bir misalı biz yaşamışıq. İndi o ərazidə görünməsi Rusiyanın nəyə xidmət edir? Bax, Rusiya aşkar avantura deyilmi bu? Əlbəttə. Birbaşa avanturadır, siyasi avanturadır və qlobal miqyaslı avanturadır. Həm də Rusiya öz daxilində kifayət qədər görünmür bütün bu problemlər. Əslində Rusiya öz problemini öz sərhədlərindən xeyli kənara atıb. Və Suriya ərazisində döyüşməklə ölkə daxilindəki bütün münaqişələrin, dünyanın diqqətinin Rusiyadakı sosial-siyasi ziddiyyətlərə tuşlanmasının bir növü kənarlaşdırılmasına, onun Suriyadakı olan döyüşlərinə, Suriyada baş verən hadisələrə cəlb etmək istəyir. Rusiyada vəziyyət daxilində gərginləşdikcə Suriya cəbhəsində də Rusiyanın narahatçılığı və yaxud da Rusiyanın yaradacağı narahatlığı miqyası böyüyəcək. Bu birbaşa, bilavasitə və bir mənalı şəkildə Rusiyanın daxili problemlərindən qaynaqlanan məsələdir. İndi bəzən bizim icmalçılar belə xarakteriz edirlər ki, Rusiya Suriyada isti dənizə əsgəri hardadırsa isti dənizlərə getmək və yaxud da Ağdənizin Pyotrun vəsiyyətnaməsinə buna uyğun olaraq oralardadır. Əslində bu elə deyil. Rusiya, təbii ki, Rusiyanın geostrateji maraqları içərisində birinci mühüm məsələ həmişə Qafqazı tutmaq olubdur. Çünki o düşünürdü ki, Rusiyanın strategiyaları 5000 metr hündürlüyündə olan Qafqaz dağları, Rusiyanın torpaq səthindən 5000 metr hündürlüyündə olan Qafqaz dağları Avropa ilə Asiyanın ayıracaq yeridir. Bura kim hakim olurdusa, həm Ağdənizə bir tərəfdən, həm də Fars körfəzinə qədər ki, geografik baxımdan önəmlidir. Bəli, birbaşa nəzarəti həyata keçirirdi və burada bütün kommunikasiyalar, çünki dünyanın ən əsas diqqət mərkəzində olan region kimi bu regiondur və burada həm İpək yolu xətti ilə, həm Asiyanın, Avropanın ticarət məsələləri, həm təhlükəsizlik məsələləri, qlobal təhlükəsizlik məsələləri üçün Rusiyanın rol almasında birinci dərəcəli məsələ Transqafqaza və Qafqaza bütövlükdə o hündürlüyü əldən verməməkdir, oradakı mövcudluğunu və varlığını saxlamaqdır. Ona görə də ora buradadır deyə Rusiya Suriyada o problemləri yaşada bilir. İkincisi, öz daxilində, mən bayaqlarımda dedim, bu məsələn öz daxilindəki ziddiyyətlər Rusiya parçalanma mərhələsindədir. Bunu hamı fərqindədir. İkincisi, Rusiyada siyasi münasibətlər, sosial siyasi münasibətlər kifayət qədər narahat məqamdadır. Və Rusiya dövlətinin, yəni Putinin artıq çıxarları bir başqa yerə manevr etmə imkanları çox məhdudlaşıb və onun seçki ilə, Rusiyanın dövlət quruluşunun yenidən şəkillənməsi ilə bağlı apardığı bütün proseslərin içərisində axtarmaq lazımdır bu cür hadisələr. Qələndər bəy, burada çox maraqlı bir nüansa toxundunuz. Rusiya parçalanma təhlükəsizliyini hiss etdiyinə görə, yaşadığına görə mi bu avanturalara? Əlbəttə. Bunu və bu avanturalara gedir, çünki dünya bu işdə maraqlıdır. Xüsusilə böyük dövlətlər. Məsələn, Amerika Birləşmiş Ştatlarının strateji hədəfində 3 dənə əsas dövlət var. Bunun birincisi Çindir, Rusiyadır və İrandır. Bu dövlətlərdə də proseslər bu şəkildə. Rusiya bundan böyük imperiyadır, böyük ənəniyyə malik dövlətdir və Amerikanın nə istədiyini gözəl anladığından yana Amerika nə ilə gəlir Rusiyanın üstünə? Amerika gəlir insan hüquq və azadlıqları ilə, ədalətin olmaması ilə Rusiyada və bu qədər ərazilərə sahib bir dövlətin uzqarlara gedib çıxa bilməmək, dövlət hakimiyyətinin strukturlarını müəyyənləşdirməməsi ilə əlaqədar. O cümlədən beynəlxalq terrorizmə dəstəkdən tutmuş hər məsələni önə gətirir və o cümlədən də dünyanın gələcəyi baxımından Rusiyanın
təbii ehtiyatlarının dünya bazarına çıxarılmasını təmin etmək və s. kimi çox ciddi belə deyək də, maraqlar var. Və Rusiya bilir ki, əgər Suriyada bu problem olmasa, Rusiyanın daxili ilə bağlı məsələlər diqqətə gələcək. Ona görə də birinci mühüm məsələ Suriyada öz varlığını qoruyub saxlamaq və Rusiyada bir məsələ də var da, Rusiya, Rus psixoloji ovqatında həmişə bir məsələ olub ki, məsələn, Sovet vaxtı biz hərbidə olanda birinci şüarları nə idi? Zarudina, vətən üçün. Vətən olur. Vətən məsələsi varsa, bütün daxili ziddiyyətlər, acından ölmə, sosial problemlər... O tendensiya İranda da var. Hə, bu, adətən bu tipli dövlətlər bu şəkildə totalitar rejimlər və ideoloji stratejikləri əsas tutan dövlətlər daim bundan yararlanıblar. Bu baxımdan da Rusiya həm daxildəki münaqişə fikrini, belə deyək də, o ziddiyyət fikrini kənara daşımış olur, həm də dünyanın Rusiya yönələn fikrini eyni ilə Suriya daşımış olur. Və Türkiyə ilə qaldı Rusiya münasibətləri, bu, bilirsiniz, tarixli baxımından da Rusiya daim bilir ki, buna ən böyük təhdid nə idi? Bunu Stalin həll eləmək istəyirdi əslində. Böyük arzu. 1945-ci il müharibənin sonunda, fevralına yaxın artıb, bax, bu vaxtda çəkirdi təqribən, elə eyni dövrə düşür bir əzə, 1 milyon yarımdan çox əsgər yığmışdı Bolqarıstana. Nə qədər tankı, texnikası və dünyanın o vaxtı ən təhlükəli militarist silahlı qüvvə, hərbi qüvvə gücüydü. Dünyada heç bir vaxt bir dövlətin bu qədər böyük potensialı arsenalı olmamışdı və bütün bu arsenalı Türkiyə yönətmək istəyirdi və sadəcə olaraq bir məsələn də deyim ki, Türkiyə buna hazır deyildi o vaxt. Təbii ki, Türk millətinin döyüş uğuru falan və s. amma bir dövlət kimi Türkiyə buna hazır deyildi. Bugün Türkiyə nə ilə, hərdən bəzən bizdə də belə bir fikir ovqat formalaşdırılır ki, müharibələr dövləti zəiflədir, xalqı zəiflədir falan idi. Amma Türkiyənin ordusu bugünkü, bax, bu sınaq təcrübəsi var ki, hansı ki, əməliyyatlar keçirir, insansız uçuş aparatları ilə, təyyarələri ilə bu qədər uğurlu itki vermədən nə qədər Suriyada Rus qoşunlarının, Rus ordusunun, yəni baxmayın, Su-24-ləri vurmaq hələ belə sadə məsələ deyil. Bunları həyata keçirmək və bu cür təcrübədən keçirmək və Türk ordusu, bilirsiniz, bugün nəyə dönüb? Türk ordusu, siz təsəvvür eləyin ki, elə bil 45-ci ildəki Sovet qoşunlarının təcrübə keçmiş Sovet qoşunlarının vəziyyətindədir. O qədər qüdrətə malikdir. İkincisi, Türkiyənin arxasında NATO birlikləri var və NATO öz mövqeyini qəti şəkildə qoydu və NATO dedi ki, biz... Yəni, NATO-nun mövqeyini adekvat hesab eləmək olar. Adekvat hesab eləmək olar. Baxmayaraq ki, mən sizə açıq şəkildə bunu deyirəm, baxmayaraq ki, hələ Erdoğan NATO-ya və Amerika Birləşmiş Ştatlarına lazım olan sözü deməyib. Aydın. Qələndər bəy, sizcə Suriyada Türk-Rus savaşı başlaması nə qədər? Mən düşünmürəm, Rusiyanın buna imkanları yoxdur. Aydın. Rusiyanın bu işdə udacağı diqqəti yayındırmaqdan başqa bir şey deyil. Bayaq dediyiniz, bəyək, o macerası. O məcəradan kənara Rusiya çıxa bilməz və Rusiya sadəcə olaraq nəbz yoxladı. Amma mən düşünürəm ki, bir anlıq biz təsəvvür eləyək. Bax, gəlin, Çinin götürək, Rusiyanı götürək, İranı götürək. Və bir anlıq düşünək ki, doğrudan doğruya Amerika Birləşmiş Ştatları kimi bir dövlət yoxdur, NATO kimi bir güc mərkəzi yoxdur. Bunlar nə edir? Bunlar bəşəriyyəti məhv edərlər. Doğrudur. Ona görə də Türkiyə dövləti Rusiya ilə bağlı münasibətlərdə bir mənalı şəkildə bunu vuran, bu 36 əsgəri şəhid edən və Suriyanı bu cür viran qoyan dövlətin adını düz çəkməlidir. Bu dövlətin adı Rusiyadır. Bunu qəti şəkildə deməyincə, arxasında o boyda gücləri tam görməyəcək. Türkiyədə şübhəsiz ki, oturur. Bir zamana bağlayır məsələləri ki, Rusiya hələ bu məsələdə hansı mövqe deyəcək, hansı məsələləri ortaya gətirəcək, özünü necə aparacaq. Bundan sonra şübhəsiz ki, Erdoğanın növbəti açıqlaması Rusiyanın, mən gələndə də baxdım bəzi məsələlərə, artıq adını dəqiq şəkildə çəkir. Adını və Rusiyanın Hədəfin dəqiq göstərir. Türkiyə müxalifətinin də israrı buydu ki, hədəf doğru göstərilsin. Bəli, yəni. Amma bir şey də deyim ki, müxalifət olaraq Türkiyə cəmiyyəti dünyaya örnək nümayiş edir. Geri şeydən. Yəni, Qələndər bəy, deməli, bizim söhbətimizin mövzusuna uyğun olaraq biz dünəndən təxminən 23 saat ərzində belə bir internet sorğusu keçirmişik kanalıcı olaraq. Suriyada Türk-Rus savaşı başlasa Azərbaycan nə etməlidir? Çox maraqlı bir sonuc var. 10 mindən artıq insan iştirak edib bizim izləyicilərimizdən. Bəli. Yəni, 1700 insan bəyənib bunu
müxtəlif rəylər var, amma mən sualları oxumaq istəyirəm və faizləri sizə çatdırmaq istəyirəm. Azərbaycan cəmiyyətində o Türkiyə sevgisinin bir daha burada şahidi oldu. Türkiyəni müdafiə etməli və türklər tərəfdən savaşa girməliyik. 65%. Təsəvvür edirsiniz. Rusiyanı müdafiə etməli və Türkiyəyə təpki göstərməliyik. 2%. Yəni, bu 5-ci kolonun nöqtə nəzəridir. Türkiyəni ehtiyatla müdafiə etməli və Rusiyanı qızıqlandırmamalı. 15%. Bu bizim savaşımız deyil. 18%. Yəni, Azərbaycan əhalisinin mütləq əksəriyyəti bu məsələdə Türkiyənin yanındadır. Əbədi, əzəli müttəfiq olaraq, qardaş olaraq. Bu, əslində, bir vəfa borcudur. Bizim toplumun vəfa borcudur. Və çox maraqlıdır ki, əksəriyyət, məsələn, bununla bağlı bizim video sorğumuz da var. Yəqin ki, az sonra onu da təqdim edəcəyik. Əksəriyyətin fikri Türkiyədə Türk ordusu sıralarında da savaşmaqdır. Mən o video sorğuya baxdım, birazdan onu da təqdim edəcəyik. Necə dəyərləndirirsiniz? Mən çox gözəl dəyərləndirirəm və doğrudan-doğru Azərbaycanın həm belə də etno-siyasi mənzərəsi, tablosu ortadadır. Bu, birinci, bu baxımdan çox gözəldir. İkincisi, bizim o 65% əhalimiz dəqiq bilir ki, Türkiyə Suriyada qalib gəlirsə, bütövlükdə bu Türkiyənin nüfuzunun nə demək olduğunu, bunun Azərbaycana sıçrayan elementlərinin nə olacağını, Qarabağın azadlığının Suriyadan keçdiyini, Suriyada qalib Türkiyənin mövcudluğu şəkilində Suriyadan keçdiyini və Rusiyanın isə nəinki Suriyadan, bütövlükdə Cənubi Qafqazdan ən azı Cənubi Qafqazın nüfuz dairəsi kimi boşaltmasından, buradan aralanmasından gedir. Və biz onda erməni də, biz məsələn, təsəvvür eləyin ki, Suriyada məğlub olmuş Rusiya buradan çəkilirsə, artıq Dağlıq Qarabağla bağlı danışıqlar məsələsində Ermənistanın mövqeyində dəyişiklik baş verəcək. Aynen. Bu kontekstdə millətimiz doğru düşünüb, doğru dəyərləndirib və özünü döyüşdə ona görə görmək istəyir ki, o sanki Qarabağla savaşır. Orada vətənin azadlıq məsələsini qoyur. Çünki bu torpaqların əsl işğalının arxasında kimin durduğunu xalqımız gözəl anlayır. Xocalı faciəsinin arxasında kimin durduğunu dəqiq bilir. Ona görə də millətimiz bu məsələdə çox oyanıq mövqe nümayiş etdirib, çox ayıq mövqe və Azərbaycan türklərinə yaraşan mövqe nümayiş etdirib. Təşəkkürlər, Qələndər bəy. Gəlin, bir video sorğu da var. Onu da izləyək, əziz izləyicilər. Video sorğunun da mahiyyəti elə internet sorğusu kimidir. Görək, bizdə əgər orada savaş olarsa, bizim insanlarımız, Azərbaycan vətəndaşları o savaşda iştirak etmək istəyərlər. Gəlin, izləyək. Savaşan türk əskərlərimizə yardım etmək üçün gedər miydiniz? Təbii ki, də gedərdim. Yani. Nədən gedərdiniz? Nədən olmasın ki, yəni, sonuçta iki devlet, bir millet diyoruz yani. İki devlet olmasaydık da gene de gider miydiniz? Elbette giderdim. Peki, teşekkürler. Sen gider miydin? Giderdim. Peki, neden giderdin? Onlar da insan, biz de insanız, yardım etmek lazım. Elbette giderdim. Peki, neden giderdiniz? Türkler Azerbaycan'ı var, birbirlerine boş yere kardeş demirler. Kardeş olmasaydık gider miydiniz? Bak, onu qeyri səmimi cavab vermək istəmirəm. Bəlkə də getməzdim. Nədən getməzdiniz peki? Qardaş olmadığımız üçün. Sonuçta hani bir əskərin yardıma ehtiyacı var məsələ. Yenə də getməz miydiniz qardaş olmadığımız üçün? O əskər erməni əskəri də ola bilər. Onda getməliyəm belə çıxır. Əlbəttə gedərdim. Nədən gedərdiniz? Nə imkanım var, kömək eləyərdim. Savaşır mıydınız peki? Mən bu yaşda savaşmaq, amma nə imkanım var, mən kömək eləyərdim, yəni dəstək olardım türk arkadaşım. Bir səbəbi var mı peki? Səbəb biz qardaşıq, biz bir millətik. Qardaş olmasaydıq da gedər miydiniz? Qardaş olmasaq getməzdim. Nədən getməzdiniz? Mən haqqı müdafiə edirəm. Gedərəm. Peki, nədən gedərdin? Sonun türkdür də, nə də olsa türkdür. Biz də türkü, onlar da türkdürlər. Peki, sən peki? Əlbəttə ki. Nədən gedərdin? Ya, biz dostlar türküydə birinə. Bəli, gedərəm. Peki, nədən gedərdin? Çünki qardaş dövlətimizdir. Yəni, iki dövlət, bir millətik. Yəni, türk də olsa, yəni türkünə gedərəm. Qardaş dövləti olmasaydıq, yenə də gedər miydin? Bəli, gedərəm. Çünki biz türküyük. Mən gedərdim, ancaq indi mənim vaxtım deyə yox. Mənə cavan oğlanlar... Peki, nədən gedərdiniz? Döyüşməyə gedərdim də. Savaşırdınız yəni? Məni götürməzlər axı. Götürsələr. Deyərlər ki, qocaları salmışsınız ortalığa. Götürsələrdi mi? Rusiya mahana axtarır ki, Türkiyədən daba eləsin. Gedərdim. Peki, nədən gedərdiniz? Türkiyə bizim öz dövlətimizdir.
Çünki onlar bizim qardaşımızdır. Yəni bir dövlət, bir millət, iki dövlət isə getməliyik. Bizim isə qəhrəmanlıq. Çünki qardaşımıza kömək eləməyə gedirik. Gedərdim. Mən gedərdim. Bəli, əziz izləyicilər, verilişimiz davam edir. Bir daha nəzərinizə çatdırdıq ki, bugünkü verilişimizdə tarixçi alim, Azərbaycan Millətçi Demokrat Partiyası Təşkilat Komitəsinin sədri Qələndər Muxtarlı iştirak edir. Mövzu isə yəni hamımızı düşündürən, yəni təkcə Azərbaycan deyil, təkcə Türkiyəni deyil, bəlkə də bütün türk dünyanı, bəlkə də bəşəriyyəti düşündürən, çünki bəşəriyyətin nəbzi hər zaman deyirlər ki, bu coğrafiyada vurur. Suriyada baş verənlərdir, İdlibdə canımız yandı, 36 şəhidimiz oldu orada. Və bugün Azərbaycan toplumunun Türkiyədə baş verənlər, türk ordusuna qarşı uzanan xain saldırıya qarşı, xain əllərə qarşı olan təpkisini də müşahidə etdik. Qələndər bəy, proses hara doğru gedə bilər? Gəlin onu dəyərləndirək. Proses, 3 dəqiqəlik təxminən vaxtımız var. Mən bir məsələ də deyim, qoyun bizim tamaşaçılar bu məqamda desin və onun içərisində də fikrimi deyəcəm. Büyünərim Türkiyənin əsas savaş verdiyi ərazilər vaxtilə tarixi Azərbaycan əraziləri hesab olunub. Müxtəlif dövlətlərin, Ağ qoyunların, Qara qoyunların, o bilirsiniz Məmlüklər dövlətinin 500 ilə qədər bir dövrdə nəzarətində olub bu ərazi, sonra 1516-cı ildən Osmanlı dövlətinin tərkibinə keçib və ən dövr o məsələn Suriya tarixinin çiçəklənən dövrü buna bağlı bir dövrdür. Ona görə də orada yaşayan 4 milyona yaxın türkmən, həm də bizim Azərbaycan türkləri, Qara qoyunlar tərkibindəki, məsələn biz düyün iştirak edirik, Səfəvilər dövründə düzdür. İndi tarixin müəyyən məqamlarında bu və ya digər formada dəyişikliklər baş verib, amma bunlar bizim tarixi ərazilərimiz hesab olunur. Və burada, baxmayaraq ki, Ərəb dövlətidir, bax, amma min illik bir tarix boyu bizim nəzarətimizdə olan bir dövlət olubdur. Ona görə də burada savaş həm də bizim tarixi borcumuzdur, milli borcumuzdur və s. İkincisi, bu savaş hara gedir? Mən düşünürəm ki, mütləq və mütləq Türkiyə Lozannadan bu yana Suriya ilə heç vəlbol oyunda oynamırdı. O ərazilərə baxmaq beynəlxalq belə deyək, nəzarətlə qadağan edir. Türkiyə doğru müdaxilə edib. Türkiyənin ən böyük sərhəd sahəsi Suriya ilədir. Heç bir dövlətlə bu qədər sərhəddə malik deyil. PKK-nın bütün hərbi təlim bazaları, Bəşər Əsəd dönəmindən, PKK yaradılandan, pis olmasının və Bəşər Əsədlə, yəni Suriya ilə Türkiyə dövləti arasında ziddiyyətlərin kökündə duran başlıca amil onların Sovet rejimi ilə isti münasibətləri və PKK-nın hərbi təlim düşərgələri. Solçu bəs rejimi. Bəli, orada bəslənməsi və Türkiyə göndərilməsi ilə əlaqədar olub. Büyünərim, hanı PKK-nın izləri görünmür? Ona görə ki, Türkiyə onun bütün hədəflərini dağıdıbdır. Türkiyə böyük dünya dövlətinə, regionun və hədəflərində dünyanın 10 dövlətindən biri, 10 iqtisadiyyatından biri, 10 hərbisindən biri olmağı hədəfləyibdir. Bu da bizim millət olaraq çıxarlarımıza xidmət edən amildir. Ona görə Türkiyə buradan geri durası deyil. Türkiyə nizamlı dövlətdir. Türkiyə ədalətə söykənən dövlətdir və ədalətsiz addım atmaz. Bu türk millətinin tarixi keçmişinə yaraşan hal deyil ki, o boyda milləti, o boyda insanları və xüsusilə də özünün türkmən qardaşlarını yaşadığı əraziləri belə qansız bir rejimin əlində Rusun, Farsın və Bəşər Əsəd kimi qanlı bir qatilin əlində buraxsın. Ona görə də bu böyük bir insanlıq savaşıdır və Türkiyənin o cümlədən də bunun ilahi əsasları var ki, mütləq və mütləq Türkiyə burada öz qələbəsini, öz qabiliyyətini başa çatdıracaqdır və bundan mütləq yekunlaşacaqdır. Yəni bu noktalardan da bugünkü verilişimizi sona çatdıraq. Təbii ki, danışmalı söz çoxdur. Türkiyənin Suriyada olmasına bağlı, hətta Türkiyənin özündə belə müxtəlif fikirlər var. Azərbaycanda da ara sıra bu fikirlər səslənir. Amma mənə elə gəlir ki, Qələndər bəy bütün bunlara ən doğru, ən adekvat cavabı verdi. Qələndər bəy, təşəkkür edirik. Çox sağ olun. Mehmetciyə İdlibdə, Suriyada, ümumiyyətlə Türkiyənin sərhədlərində, terrora qarşı savaşında uğurlar diləyirik. Bir də o arzu ilə bu iki verilişimizi sona çatdırırıq ki, bir də biz terrorizmə qarşı öz Qarabağımızda o mübarizəni, İnşallah. O hərbi əməliyyatları həyata keçirək və uğurla həyata keçirək. Təşəkkürlər Qələndər bəy. Sağ olun, sağlıqla qalın.